Elde Şuşa. Sen azatsan. Elde Şuşa. Biz kaydırmışız. Elde Şuşa. Biz seni dikeceğiz. Ben. Şuşa bizimdir. Şuşa Azerbaycan'dır. Bizimdir. Ki... Karabağ Azerbaycan'dır. Mənim əziz dəyərli izləyicilərim, sevincimi həddi hududu yoxdur. Bugün prezidentin çıxışından sonra nəsə demək mənə düşməz. Amma ofisdəyəm, bazar günü olmasına baxmayaraq, işləyirik. Mənim deməyim, qısa bir arayış verəcəm. Qarabağ hamımızın yaralı yeri olub, həmişə. Qarabağ məsələsi gələndə hər bir evdə bir şəhidin olduğu, hər evdə bir qazinin olduğunu bilirdik və Qarabağa kimsə ümitsiz baxırdısa, kimsə ümidli baxırdısa, amma ürəyində bir niskil var idisə, bir ümid var idi ki, nə vaxtsa, nə zamansa olacaq, amma bu qədər tezliklə gözləmirdi. Biz, cənab prezident, ali başkomandan başda olmaqla biz bunu etdik. Xalq olaraq dünyaya sübut elədik ki, biz varımızla, yoxumuzla, gücümüzlə, ruhumuzla, mədəniyyətimizlə, tariximizlə varıq, var olmuşuq, hər zaman da belə olacaq. Düşmən hər zaman ayağımızın altındadır. Cənab prezident demişkən, düşməni tapdalayırıq. Cənab prezident sözlərinin ümumiyyətlə düşməni tapdaladı. Düşman deyilən bir şey qalmadı. Qısa bir tarixə keçim. 1988-ci il, SSR-nin dağılma mərhələsi. Qarbaçovun iqtisadi məsələlər üzrə müşaviri Aqambekyan, hansı ki o şərəfsiz, Parisdə Qarabağın müxtar olmasını və Ermənistanın bağlı olmasını bəyan etmişdi. Və o zamandan 94-cü ilə qədər Ulu Öndər Heydər Əliyevin ateşkəs rejimini elan elədiyinə qədər 6 il müharibə oldu. 6 ilə Qarabağı işğal elədilər. Çox şəhid verdik, çox qan tökdük. Nəticədə və gözlə-gözlə gəldik bugün, o gün bugün idi. Şuşanı işğal eləyəndə, ermənilər işğal eləyəndə bir videolar var ki, oynayırdılar. Biz bugün Şuşanı azad elədik. Şuşa azaddır. Şuşa bu dəqiqə sevincinin həddi hüdudu yoxdur. Şuşa bu dəqiqə ağlayır. Biz Şuşaya qoşulub ağlayırıq, Şuşa bizə qoşulub ağlayır. Torpaq ağlayır, yer ağlayır, göy ağlayır, hər yer ağlayır. Sevinc göz yaşlarıdır. Biz həmin gündəyik. Təbrik edirəm, gözünüz aydın olsun Azərbaycan. Gözünüz aydın olsun. Bizi izləməkdə davam edin. Mən Fuad Mədətov, Post News.